İzleyiciler haberi daha çox insanın görməsi üçün videonu beğenen əllərini sərt görməsin. Türkiye Prezidenti Recep Tayyip Erdoğan doların kəskin bağlaşması ilə bağlı hükümetin iclasını keçirib və bir neçə saat davam edən iclasdan sonra qəbul edilən mühüm qərarları açıqlayıb. Erdoğan bəyan edib ki, dolların bağlaşmasının qarşısını almaq üçün müvəqqəti xarakter daşıyan bir sıra qərarlar qəbul edilib və həmin qərarlar növbəti günlərdə tətbiq ediləcək. Oxu24.com xəbər verir ki, bu qərarlardan biri vətəndaşların banklarda lira ilə yerləşdirdiyi depozitlərin dəyərdən düşməsinin qarşısını almaq məqsədi daşıyır. Qərara əsasən, əgər lira ilə yerləşdirilmiş depozitlərdən əldə edilən faiz gəlirləri dolların məzənnəsinin artması səviyyəsindən yuxarıda olsa, o zaman vətəndaş həmin faiz gəlirini alacaq. Əgər dolların məzənnəsinin artım faizi lira ilə yerləşdirilmiş depozitlərin faiz gəlirlərini üstələsə, aradakı fərqi dövlət vətəndaşa ödəyəcək.